Goranboyda bıçaqlama hadisəsi baş verib. Uxac xəbər verir ki, hadisə Heydər Əliyev prospektində qeydə alınıb. Keçmiş milli qəhrəman 1956-cı il təvəllüdlü Əkbərov Rasim Ağaoğlu bıçaqlama diaqnozu ilə xəstəxanaya yerləşdirilib. Onun vəziyyətinin ağır olduğu bildirilir. Məlumata görə Əkbərovu bıçaqlayan şəxs gənc oğlandır. Rasim Əkbərovu bıçaqlamaqda şübhəli bilinən Xaliq Məmmədov saxlanılıb. Faktla bağlı araşdırma aparılır.